Sizlərin nədir var, bilirsiniz, bu elm sizin dininizi baxı kimdən görürsünüz. O vaxta kimi götürdükləriniz var idi, gəlib ki, bu günləri həmin adamların yalanları ortaya çıxdı. Ona görə onun keçmiş dərslərini tərk eləmək olar, yoxsa? Aydındır. Qardaşın sualı belədir ki, deyir ki, belə bir əsər var ki, həqiqətən bu elm dindir, bax gör dinini kimdən öyrənirsən? Bu, İbn-i Sirin rəhməhullahın kəlməsidir. Və kəlmə təbii ki, doğru kəlmədir. Elm hər kəsdən götürülməz. Hər kəsdən elm götürülməz. Və lakin sual davamında qardaş buyurur ki, bəziləri var, biz onlardan elm öyrənirdik, lakin bugün onların müəyyən ciddi problemləri ortaya çıxıb. Yəni, onların öncəki elmindən istifadə edəkmi, yoxsa yoxmu? Baxılır həmin şəxsə, bu həmişə, həmişə yox cavabı ilə qarşına bilməz. Yəni, bir şablon olaraq, ümumiyyətlə, həmişə tərk olunur bu cür insanlar və yaxud da həmişə qəbul olunur, belə bir qayda yoxdur. Lakin baxılır həmin şəxsin durumuna. Həmin şəxsin durumuna baxılır. Əgər öncə etdiyi dəvətində bidəti yox idisə, və yaxud da öncəki kitablarında, dərslərində, yaydığı elmdə bidəti yox idisə, xətaları yox idisə, heç bir problemi yoxdur. Həmin vaxta qədər olan elmində ondan qəbul etmək olar. Lakin təbii ki, bilmək lazım ki, qardaşlar, şəxslərə bağlanmaq olmaz. Bəzən, nəinki bəzən çox eşitmiş olarsa, bugünkü gündə deyirlər, filan kəs dedi qutardıq və yaxud da filan kəs sevir, deyir ki, yox, onun sözü səhv ola bilməz. Bu cür şəxslərə bağlanmaq olmaz. Bizim üçün ibrət həmin insanın verdiyi elmin doğru olub-olmamağındadır. Aydındır. Həmin elmin doğru olub-olmamağına, həmin şəxsin özündə deyil. Ola bilsin ki, bugün yaxşı gördüyümüz birin sabahların başqa cür olduğunu görək. Və yaxud da əksinə, lakin ibrət şəxslərdə deyil. Aydındır, insanın halı dəyişə bilər. Və baxsaq, hədis ravilərinə bu cür hallarla çox rastlaşmaq mümkündür. Müəyyən bir şəxsin ömrünün bir hissəsinə müəyyən hökmü kəsirlər, digər hissəsi başqa bir hökmü. Kəsirlər. Lakin bu, hər adam da bunu tanıyıb ölçə bilməz. Dediyiniz kimi, bugün təzə, məsələn, namaza başlayan birisi, onun hansı dövrünə qədər ondan öyrənək, hansını öyrənməyək, təbii ki, bunu da elm əhlindən soruşub öyrənəcəksiniz. Lakin belə qayda yox ki, ümumən onun artıq köhnə elmlər hamısı tərk olunmalıdır və yaxud da filan kəsin bütün elmlər qəbul olunmalıdır. Bu, adətən batil sözlərdir, adətən. Çünki belə ümumi qayda yoxdur. Ümumi şablon yoxdur ki, tətbiq olunsun. Adətən bu kimlərdə görərsiniz, kimə sərf eləyir, filan kəsdən götürün, kimə sərf eləmir, ondan filan kəsdən götürməyinə qayıdır adətən. Həmişə yox. Belə. Belə olar ki, onun hansısa dəlillər əsasən dediyi sözləri götürək. Əlbəttə. Sağlama gətirdi, demədiyi, özündən dediyi sözləri götürmək. Yenə deyirəm, qardaş, bu xüsusi şəxslər haqqında xüsusi araşdırılması ehtiyac olan məsələlərdir. Çünki ümumi şablon olaraq qoymaq olmaz ki, bu qayda ilə yəngət həmişə doğru olacaq. Belə qayda yoxdur. Yəni, həmin şəxsin durumuna baxılır. Ola bilsin ki, bəli, ola bilsin ki, deyilsin ki, dəlil sübutla olan və yaxud da filan bidəti düşənə qədər olan dərsləri gözəldir. Aydındır. Məsələn, İbn-i Qeym rəhməhullah əvvəl, bilirsiniz, müəyyən xətaları olub və onun sonra, haqqa qayıtdıqdan sonra olan kitabları istifadə olmaya olunur. Lakin ondan əvvəlkini alimlər yalnız elm əhlinə məsləhət edir. Hər kəsi məsləhət bilmir. Aydındır. Bu, İbn-i Qeym rəhməhullahdan söhbət gedir. Və yaxud da əksinə ola bilir. İnsan bir dəfə düşənə qədər olan əsərlərindən, kitablarından, elmindən istifadə olunur və sonra tərk olunmuş ola bilir. Və müəyyən hallarda ümumən tərk olunmağa məsləhət görülə bilər. Yəni, bu artıq şəxsdən şəxsə, haldan hala müxtəlif ola bilir.